Salam aleykum, hardayam? Hökməli dairəsindəyəm. Həm dairəyə buradan belə boylanıram, dairəni görürəm. Bir dənə villa çıxarmışam sizin. Qiymət, əlim yandı qiymətə. Həqiqətən gözəl qiymətədir. Ev, hamısından evə bax, zala bax. Çölündə istədim başlayım çəkməyə, amma zalı gördüm ki, məcbur oldum zaldan çəkdim. Burada bir dənə bax, pəncərəyə bax. Hamısı bahalılardan istifadə. Boydan boya balkonu, navesti həyəti, ayrıca bağı, yəni hər şey fikirləşir. Qapılar, yaxşı qapılar, bağlı qapılar qoyulub. Otağa bax. İçəri girsən, yuxarı. Yəni hər şey, bu şey ev özü danışır. Heç mən danışmağıma ehtiyac yox. Kombi, birinci dəfə ki, kombi radiatoru belə görürəm. Biri deyir 100 manatdır, yəni bir radiatorun biri. Yəni ölçüləri yaxşıdır, qiyməti hamısından yaxşıdır. Yola çox yaxın məsələ. Qapının ağzına qədər asfaltdır. Bax. Yəni burada gözəl yataq otağıdır. Yəni şəhərdə bir dənə balaca Xruşovkada 2 otaqlı qiymətlə bu ev satılır. Ev 2 mərtəbədir, bu elə bir ikinci mərtəbəsidir. Şu birinci mərtəbəsində tanışacaq. Baxın. Bax, açdım, çıxdım balkona. Burası ayrıca bağı da var. Ayrıca burada da 4 sota yaxın torpağı var. De istəsə, yəni bu da bizimdir. Pulum verər, onu da saxlayaram. Boydan boy şüşələrdir. Şimdi çöldən göstərəcəm sizə. Laminat, bahalı laminatlar vurulub. Yəni hər şeyin yaxşısından istifadə olunub evdə. Çox bir dənə otaqlardan tanış olaq. Yəni bu evə girən məncə çıxmayacaq. Bax, kondisionerdə qalır, kombidi qalır. İstəyə yoxun bütün əşyalar da qala bilər o heç. Yəni qiyməti amma əla qiymətədir. Bu qiymətə görə ideal evdir. Ölçüyə bax. Qəşəng. Hər şeyin yaxşısından istifadə olunub. Bunun da pəncərəsi geniş. Gələndə inşallah hamısına özünüz baxarsınız. Radiator öz sözünü deyir. Qapılar bağlı qapılardır, taxta qapılardır və 200 manatlı qapılardan deyil də, bu yaxşı qapılardan, ağırdır. Onsuz da ağırlığından gələn kimi özü də biləcəksiniz. Buradan da gəldik. Burada xırdapara biraz işi var. Yəni indi pilləkən zaddır. Onlar inşallah öz zövqünüzdə. Buradan da gəldik. Yəni burada buranı çamaşırxana kimi istifadə edirlər, amma bura qanuni otaqdır. Hal-hazırda bunlar istifadə edirlər də. Burada ayrıca otağın içindən ayaq olsun bir dənə. O da təmirdə asma tavanlı yuxarısı. Havalandırmasına qədər var. Gözəl proyektdir. Əla qiymətədir. Qiyməti deyəndə özünü deyəcəksiniz ki, həqiqətən bu qiymətə. Bu evi yəni bu qiymətdən tikib başa gətirmək mümkün deyil hal-hazırda. Yəni özüm də tikib satdığıma görə bilirəm ki, yəni bu qiymətdən mümkün deyil. Monolit betonlu pilləkəni təmirlidir. Bir dənə bu pilləkən hissəsi təmirsizdir. Bir dənə bu pilləkən hissəsi. O qədər pul qoyulub ki, evin üstündən. Burada gəlib satana qədər pul qutarır. 2 dənə özdə girişi var buranın. 2 dənə qapısı var. Bir belə qapısıdır. Bura ayrıca elə bir gözəllik salonunu açmaq üçün fikirləşirlər. Bura ayrıca. Buradan qapısıdır. Yəni evin girişi deyil də bura. İndi hamısını göstərəcəm biləcəksiniz. 2 dənə kombisi var. Ən bahalılardan, ən yaxşılarından qoyulub. Burada o kim yeri. Bura indi arenda vermək üçün şey deyil. Bir dənə də burada otağıdır. Oradan qapısı olub bağlayıblar. Buranı gözəllik salonunu açmaq üçün düzəldiblər. Buradan gəldik. Bir dənə bu hissə bir dənə təmirsizdir. Bu da çox pul aparan yeri deyil. Buradan da gəldik. Baxın. Bir dənə də burada böyük zalı. Buradan prosto qapının yeri bağlanıb. Bunlar düzəldib veriləcək hamısı. Baxın, bu birinci mərtəbədə də təmirdir. Pəncərəsi öz həyətinə baxır. Qoşa, daşdır. Yəni öz bağına baxır, navesti həyətinə baxır. Yəni qiymətini deyəcəm. Bir dənə çölü çəkən kimi qiyməti deyəcəm. Burada da bir dənə mətbəxdir var. Mətbəx möbeldə evin içərisində qalacaq. Baxın. Bu gözəldir. İkinci mərtəbənin təmiri daha üstündür. Burada amma normaldır. Yaşayışlı yerdir. Görürsünüz, hər şey qaydasında. Qazı, suyu, işığı, yəni mərkəzi kanalizasiya hamısı mövcuddur. Yəni burada yaşayış üçün hər şey mövcuddur. Al, köç, yaşa. Bu qapı 4000 manatdır. Evin üstünə yiyəsi verir. Alıb qoyub hazır. Deyir kim alacaqsa birinci yiyəsinə qismət olsun. Verəcəm öz qapısında öz atsın birinci. Yəni verəcəm üstün qapı. O qapı buranın qapısıdır. 4000 manat elə təkcə o qapıya verilib. Ora buranın qapısıdır, evin qapısı. O buradan gəldin. Navesti həyət bizi qarşılayır. Navesti həyət qarşılayır. Burada ayrıca bağı, ağaclar əkməyə yerin. Navesti bax. Çerpitsadır şifiri. Navesində şifiri çerpitsadır. Evin üstünün şifiri də. Qapının ağzına qədər asfaltdır. Yəni ayağın palçıq üzü görmür.
Çöldə də mətbəxti var, ayrıca düzəldib, onun naves kimi artırıb. Evə bir dənə buradan görünüşünə baxın. Çox gözəl proyektdir də. Jalüz qapısına qədər var, yəni bu bir üstə bahalı qapıdır. Jalüz qapı ayrıca tək qapısı da buradadır. Bir dənə evdən arxa-arxaya gedək, bir dənə evin üstünü göstərək, üstün paketliyi düşsün. Yəni bunun hər iki tərəfdən çıxışı var. Buradan da oradan qapısı ayrıdır. Bu ev budur. Yəni burada ayrıca navesli ev, orada da 2 mərtəbə ev. Onun qapısı oradandır. Onun qapısı oradan. Yəni hər iki tərəfdən qapısı var da, yəni. 2 ailə sürsə 2 ailə üçün yarayar. Yəni əlaqə saxlayın. Böyrün yanında 4 sota yaxında yer var. Kim istəsə, sotun indi danışarsınız 6000-dən, 7000-dən özünüz danışarsınız. Qiymət haqqında məlumat verimsə, evin qiyməti bugünkü gündə gördüyünüz daxil qiymət 149 min manatadır. Amma bu qiymətə görə bu evi tikib başa gətirmək olmaz. Özünüz gördüyünüzdə yəni nələrdən istifadə olunur. Ən yaxşı materiallardan istifadə. Özünüz gələndə onsuz görə bu evə girən çıxmayacaq. Yəni qiymətinə görə dəyər qiymətdir. Yəni əlaqə saxlayın. İndi navesdə bütün işıqlar, evin 4 bir tərəfi kamera ilə. Hər yanına kamera nəzarəti var. Yəni əlaqə saxlayın. Bu qiymətə qalası ev deyil. Sağ olun. Var.